Bismillahir-Rahmanir-Rahim. Axşamınız xeyir olsun, əziz izləyicilər. Bu gündən etibarən İslam tarixinin silsiləvari çəkilişi ilə sizinləyəm. İlk olaraq Ərəbistan yarımadasının coğrafi özelliklərini sizin nəzərinizə çatdırım. Deməli, Ərəbistan yarımadası sahəsi 3 milyon 200 min kvadrat kilometr dən ibarət olan yarımadadır. Bu yarımadanın şimal hissəsi Fələstin Şam səhrasıdır. Şərq hissəsi Hirə, Dəcilə çayı, Fərat çayı, Pars körfəzindən ibarətdir. Cənub hissəsi isə Hind okeanı və Oman körfəzindən ibarətdir. Qərb hissəsi isə Yarmadanın qərb hissəsi isə ə, Qırmızı dənizlə əhatə olunmuşdur. Ərəbistan yarımadasını qədim zamanlarda əsasən 3 hissəyə bölərdilər. Hicaz məntəqəsi, Ərəb səhrası, və Yəmen hissəsi. Mən əsasən o proqramda Ərəbistanın Hicaz məntəqəsinə işarə edəcəm. Amma ümumilikdə bunu da qeyd eləmək istəyirəm ki, Ərəbistan ümumi, ümumilikdə götürsək, abu havası quru olan və 3də 3-dən 1 hissəsini, demək olar ki, səhralar təşkil edir. Bu səhralara az miqdarda yağış düşərdi və əsasən bu səhrada bu səhranın ab-havası dediyim kimi isti olardı və suya yaxın dənizlərə yaxın məntəqəsi isə az da olsa rütubətli olardı. Qeyd etdiyim kimi, mən əsasən bu verilmişdə Arabistanın Hicaz məntəqəsinə və Hicaz məntəqəsinin əhəmiyyətinə və Hicaz məntəqəsində mövcud olan mühüm şəhərlərə və Hicaz məntəqəsinin coğrafiyasına işarə edəcəm. Hicaz məntəqəsinin tarixdə adı çox hallanır. Hər qeyd etdiyim kimi İster İslamdan qabaq, ister də İslamdan sonra, İslamın zuhurundan sonra bu məntəqə müsəlmanlar üçün çox əhəmiyyətlidir. İstəbi ki, İslamdan qabaq da ərəblər üçün çox əhəmiyyətli bir məntəqə olmuşdu və İslamdan sonra da bizim üçün, biz müsəlmanlar üçün bu məntəqəyə çox əhəmiyyətli məntəqədir. Bu məntəqə Yarabistanın qərb sahilində yerləşir və Fələstindən, Fələstindən Yamanəyə qədər uzanan məntəqənin adına deyilir. Deməli bu məntəqənin başlanğıcı fələsindən başlayır, şamsəhrasından başlayır və qutaracağı isə hazırda qədimdə də olduğu kimi Yəmənə, Yaman sərhədlərinə qədər uzanır. Bu məntəqə Qırmızı dənizin şərq sahillərində yerləşir. Deməli bu məntəqə coğrafi cəhətdən və abu, cəhətdən, abu hava cəhətdən quru bir məntəqədir, bu bir torpaq olmayan bir məntəqədir. Bu məntəqədə ə necə ki qeyd etdikimiz kimi bu məntəqədə mühüm şəhərlər yerləşir. Məkkə şəhəridir, Tayif şəhəridir, Mədinə şəhəridir, Fədək məntəqəsidir, Xeybər məntəqəsidir və Tabuk məntəqəsidir. Bu məntəqədə digər yaşayış məntəqələrdə mövcud olmuşdu ki, təbii ki, biz onlara işarə etməyəcək və bizim üçün əsas önəmli şəhərlərə ki, adını çəkdimdir, əsasən bu şəhərlərə işarə edəcək. İlk olaraq Məkkə şəhər. Məkkə şəhərinin biz tarixinə işarə edəcək. Tarixi nədan ibarətdir? Məkkə şəhərinin tarixi əsasən bu sahədə 2 dənə tarixçilərin 2 dənə nəzəri var. 2 nəzər mövcuddur. Birincim nəzər bundan ibarətdir ki, Məkkə şəhəri əvvəldən mövcud olmuşdur. Kəbə bir əvvəldən mövcud olmuşdur və Nuh peyğəmbərin tufanında bu məntəqə dağıldığı üçün artıq o məntəqədə yaş yaşayış məntələsi olmamışdır. Amma bəziləri birinci nəzəri, yəni birinci tarixçilərin birinci fikrini nəzəriəsini qəbul etmirlər. Onların nəzərincə Məkkə şəhərinin tarixi İbrahim peyğəmbərin Məkkə şəhərinə ailəsini gətirməklə və və bu məntəqədə Zəmzam suyunun çıxması ilə və bu Zəmzəm -zəm suyunun çıxması ilə orada həyatın başlanması və ətrafda olan Cürhəm adlı qəbilənin o mənliyə gəlməsi və o mənliyədə Hzrət İsmayil əleyhissalam böyüməsi və o qəbilədən evlənməsi və o mənliquanı yaşayış mənləsinə çərilməsinə səbəb olur. Və ondan sonra İbrahim əleyhissalam öz ailəsinin yanına gəlir və o ailəsinin yanına gələndə artıq İsmayil peyğəmbər böyümüş olur və bununla da ə, ata oğul birlikdə Məkkə şəhərində Kəbə evinin binvrəsini qollar və Kəbə evini tikirlər və ilk olaraq da Kəbə evini ziyarət edənlərdən olurlar. Bu məntəqə də demək olar ki, ə, indi də çox həqiqətən əhəmiyyətli bir Ərəbistan yarımadasının əhəmiyyətli bir şəhəri sayılır. Bu şəhərdə 300 minin artıq əhali yaşayır və hazırda ə, Müslümanların ən önəmli, ən ıı, əhəmiyyətli şəhərlərindən, əmuqəddəs şəhərlərindən biri hesab olunur. Bu məntəqə qədimlərdə də, qədim zamanlarda da coğrafi cəhətdən, dediyim kimi, Qırmızı dənizin sahilində yerləşirdi. Mühüm bir dənə liman, ıı, liman şəhəri sayılırdı və Ərəb bu bölgədə yaşayan Ərəblərin əksəriyyəti ticarətlə məşğul idilər və coğrafi cəhətdən də çox quru məntəqə olduğu üçün ümid olmadığı üçün bu məntəqədə əkinçilik mövcud olmamışdı. Əsasən bu məntəqədə yaşayanlar eri və xırda buğun maldarlıqla məşğul olmuşlar. Amma Ejaz məntəqəsində e, yerləşən ən əhəmiyyətli şəhərlərdən ikincisi isə mədəni şəhərdir. Bizim mədəni şəhəri e, peyğəmbər pe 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 Hicrət etməmişdən qabaq, İslam peyğəmbəri ora hicrət etməmişdən qabaq o məntəqənin adı Yəsrib olmuşdu. Bu məntəqədə peyğəmbərdən əvvəl, peyğəmbərin hicrətindən əvvəl və ya İslamın zuhurundan əvvəl əsasən Ərəb tayfaları və Yahudilər yaşamışdı. Ərəb tayfaları Aws və Xəzərsən ibarət olmuşlar, Yahudilər isə 3 dənə qəbilədən ibarət olmuşlar. Bunlardan əvvəli isə bu məntəqədə digər Ərəb tayfaları yaşamışlar. Bu hərəv və yahudi tayfaları sonradan Cənub Ərəbistanın cənub məntəqəsindən bu məntəqəyə köçmüşlər. Deməli bu məntəqə Ərəb, Məkkə şəhərinin şimalında yerləşir, 90 farsaxlıq məsafədə yerləşir və bu məntəqə coğrafi cəhətdən çox münbitdir. Burada yaşayan insanlar əsasən əkinçiliklə məşğul olmuşlar. 3-cü yerdə duran önəmli məntəqə, əlbəttə, bunu da qeyd etdim ki, düzdür. Müslümanlar üçün əhəmiyyətli şəhər birinci Məkkə şəhəri sayılır. Amma İslamın zühuru dövründə ikinci birinci şəhər, yəni Məkkə şəhəri sayılırdsa da, ikinci şəhər, demək olar ki, Tayyib şəhəri sayılırdı. Amma dün dediyim, qeyd etdiyim kimi, müsəlman üçün, müsəlmanlar üçün Məkkə, şəh Mədinə şəhəri əhəmiyyətli olduğu üçün həmişə tarixdə tarixdə əhəmiyyəti Tayif şəhərindən, Məkkə üçün əhəmiyyəti Tayif şəhərindən üstün olmuşdur. Tayif şəhəri niyə üstün təşkil edir? Üstünlük təşkil elərdi. Dədim ki, Məddən şəhəri sadəcə olaraq əkinçiliklə məşğul olan bir millətdən ibarət idi və istər orada yaşayan Yahudilər olsun, istər orada yaşayan Ərəblər olsun, hər ki tayfa, hər ki millət ə, fəqat əkinçiliklə və maldar belədək də Əriq və Xırda Buyunuzlu maldarlarla əsasən qəvə saxlamaqla, dəvətçiliklə məşğul idilər. <coughs> Amma Tayib şəhərinin əhəmiyyəti e, nə ilə mədənnədən fərqlənirdi, yanə Məkkədən fərqlənirdi? Tayib şəhəri əsasən hərbi bir şəhər sayılırdı. Tayib şəhərində böyük bir qalalar var idi. Yəni tarixdə əgər biz nəzər yetəsək Tayib şəhərinin fəthi Tayf şəhərinin müsəlmanların Tayf şəhərinə qalib gəlməsi çox uzun müddət çəkir, hətta aylarla çəkir və sonradan ə, müxtəlif taktikalardan müsəlmanlar istifadə edir, Tayf məntəqəsini fəth edir. Tayf məntəqəsində, məntəqəsində ə, möhkəm qalalar olur və əsasən ərəblərin ora hərbi, bir növ hərbi düşərgəsi kimi sayılırdı. Çünki abu av havası nisbətən Məkkə şəhəri ilə fərqlənirdi və eyni zamanda Məkkə şəhərinə yaxın idi yəni əgər e, coğrafi cəhətdən götürsək, Məkkə şəhərinin e, cənub-şərqində yerləşən bir məntəqə olub, şəhər olub. Məkkə zadəganları əsasən yay fəslində, e, isti havalı, isti fə, fəsillərdə, isti aylarda o məntiqə gedərdilər və o məntiqədə dincələrdilər. Bu məntiqədə əsasən geniş üzüm bağları və geniş xurma bağları mövcud idi ki, təbii ki, bu da nədir? Ərəblərin iqtisadi cəhətdən e, güclənməsinə səbəb olurdu. Amma geridə qalan məntəqələr ki, biz adını çəkməsəxibər məntəqəsi, o məntəqə də hərbi cəhətdən ya hansısa da coğrafi mövqeyən mövqeydən mühüm məntəqə sayılırdı və eyni zamanda da əmimit bir torpaqda yerləşirdi. Amma İslamın əvvəlində o məntəqə çox önəmli məntəqə sayılmırdı. Düzdür, orada 7 dənə tarixdə də adı gəlib 7 dənə möhkəm qalalar mövcud idi. Bu qalaların özünə görə ıı, idarə sistemi var idi və əsasən bu qalaların sahibləri Yahudilər idi. Amma İslamdan sonra, yəni peyğəmbərin Yahudilərlə aralarında olan döyüşdə və o Yahudilərin bəzilərinin ora köçməsi və sonra o Xeybərin Xeybər qalası, Xeybər belədəydi. Xeybər qalalarının <coughs> və Xeybər bölgəsinin İslam üçün təhlükəyə çevrilməsindən sonra Artıq o məntəqə böyük mühüm bir məntəqəyə çevrildi və e, demək olar ki müsəlmanlar fəth eləyən zaman da ciddi problemlərlə özləşdilər və ailələr çəkdi ki, fəth edən zaman problemlərlə özləşmişdilər, onlarda da fəth edən zaman problemlərlə özləşdi və ailələr çəkdi ki, o məntəqədə müsəlmanlar fətheləsinə. Dədim ki, o məntəqə e, münbit bir torpağın maliki idi. Geniş xurma bağları mövcud idi və bu xurma bağları da orada yaşayan yahud elər tərəfindən e, həkilid, becərilirdi və satılırdı. Bu da onlara ne, iqtisadi güc verirdi. Amma geridə qalan məntəqələr ki, <coughs> biz burada adını çəkdik. <coughs> Fədək məntəqəsidir və Tabuk məntəqəsidir. Bu məntəqələr demək olar ki, e, biraz necə deyirlər bu məntəqələr nisbətən daha da şimalda yerləşirdi və sonradan bu məntəqələr ə, həmin dövrdə çox əhəmiyyət kəsb edirəm idi. Bəli, öz üzündə demək olar ki, böyük bir bağlara, geniş bir bağlara sahib olan məntəqə idi və sonradan isə ə, demək olar ki, peyğəmbər bu məntəqəni fəth etdikdən sonra artıq onların əlinə keçdi. Dəyiyim kimi o məntəqədə iqtisadi cəhətdən və həm də strateji cəhətdən də əhəmiyyətli bir məntəqə idi. Və qaldı ki, digər xırdə məntəqələrə bu məntəqələr də demək olar ki, bizim çəkdiyimiz bu şəhərin ətrafında yerləşirdi və ya arasında yerləşirdi. Peyğəmbərin müsəlmanların döyüşdüyü, döyüş apardığı dövrlərdə, hansı da böyük üm döyüşlərin döyüşləri zamanı bu məntəqələr də nədir yavaş-yavaş e, müsəlmanların vasitəsi ilə fəth olunur. Bəli, əziz dostlar, bizim ə əsas bizim də danışacağımız, müzakirə edəcəyimiz məntəqə Ərəbistanın ə, qərb sahilləri idi, yəni də deyim ki, Hicaz məntəqəsidir. Düzdür, burada Ərəbistanın əvvəldə də dediyim kimi Ərəbistan əsasən 3 dənə məntəqəyə bölünürdü. Əlbəttə burada o 3 dənə məntəqədən yalnız birinə işarə eləyirik. O 2 dənə məntəqəyə işarə etmirik. Bu Ərəb sahəsindən söhbət gedir və eyni zamanda ə, cənub hissə Yeməndən söhbət gedir ə təbii ki o hissələrə mümkündür sonrakı proqramımızda işarə edəcək. Danış əsasən bizim bu məntəqədən söhbət edirik. Bu məntəqə haqqında söhbət etməyimizin də səbəbi on ki, başdan sizə ə, dedik bu məntəqə İslam üçün istər İslamdan qabaq, istə İslamla, İslamdan sonra əhəmiyyətli, önəmli məntəqədir və məxusonda İslamdan sonra ya İslamın zohuru zamanı İslam üçün müsəlmana çox-çox əhəmiyyətli məntəqədir. İslam təbii ki peyğəmbərin Məkkə şəhərində dünyaya gəlməsi, müsəlman İslamın Məkkə şəhərində zuhur eləməsi, sonra peyğəmbərin Mədinə şəhərinə hicrət eləməsi və Mədinə şəhərindən İslam, İslam dininin dünyaya yayılmasıdır. Bu proqramın axırında bir şey işarə etmək istərdim. Əgər <coughs> İslam tarixi haqqında məlumat əldə etmək istəyən ə tamaşaçılarımız varsa da və İslam tarixi haqqında ə, belə də deyək də bir nisbətən e kamil bir dənə mənbəyə müraciət eləmək istəyirlərsə də və bu mənbəy də ki, təbii ki, Azərbaycan dilində olmasını istəyirlərsə də mən sizə indi bir dənə kitab göstərəcəm. Ə, bu kitabın əsli fars dilindədir. Yəni bu kitab fars dilində yazılmış kitabdır. Amma ə, bu kitab hal-hazırda Azərbaycan dilinə tərcümə olunub və neçə dəfələrlən çap olunubdur, peyğəmbərlərin həyatı haqqındadır. Demək olar ki, peyğəmbərlərin həyatı haqqında Azərbaycan dilində bu zamana kimi rast gəldiyim demək olar ki, ən kamil kitablardan biridir. Amma biz e, bu çəkiliş müddətində, yəni bu proqram müddətində müxtəlif mənbələrdən istifadə edəcəyik. Təbii ki, burada həm Azərbaycan mənbəyi olacaq, həm bu kitaptan həm fars dilli mənbələrdən, həm ərəb dilli mənbələrdən, əgər lazım olsa başqa mənbələrə də müraciət edəcək. Deməli bu kitabı sizin nəzərinizə çatdırdım. Bu kitabın yazıcısı Ayətullah Uzma Cəfər Subani ağadır. Bu kitab dediyim kimi Azərbaycan dilində Bakıda tərcümə olunub. Hər kəs istəsə bu kitabı nədir? əldə edə bilər. Əziz izləyicilər, proqramımız burada sona çatdı. Sağ olun, Allah hamanında. Gələn görüşlərədək.